Ermənistanın paytaxtı Yerevanda Rusiya əleyhinə miting keçirilib. Aksiyaya qatılan şəhər sakinləri Putin qatildir, Rusiya düşməndir, eşq olsun Ukraynaya şüarları səsləndirib. Etirazlara səbəb Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv ölkələrin Xarici İşlər Nazirləri Şurasının iclasında iştirak etmək üçün Yerevana gəlməsi olub. Həmçinin Rusiya Prezidenti Putinin də gözlənilən səfəri narazılıqla qarşılanıb. Aksiya iştirakçıları Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmasını tələb edir. Slava Ukrayna! Rusiya vrag! Rusastan tışnami! Rusastan tışnami! Rusya vrag! Rusya vrag! Rusya vrag! Putin borru ubica! Путин борный убийца! Путин борный убийца! У России союзников нет! Армения не союзник России! Россия враг Армении! Россия враг всему цивилизованному миру! Россия враг! Слава Украине! Слава Украине! Слава Украине!